Şuşanın incilərindən olan 18-ci əsr aid Xurşudbanu Natəvanın ev muzeyi illərlə düşmən tapdağı altında qaldı. Özünə aid olmadığını, doğmalıq hiss etmədiyini Qarabağdakı abidələrə, şəhərlərə qarşı münasibətində də göstərən erməni barbarlar buranı da talan etdi, bağımsız vəziyyətə saldı. Lakin oraların əsl sahiblərinin dönüşü ilə muzey də azadlığına qovuşdu. Bu dağlı bərbat hala salınan ev bir zamanlar sonuncu Qarabağ xanı Mehdi Qulunun qızına aid olub, Xurşudbanu Natəvana. Ermənilərin viran qoyduğu, vaxtı ilə Şuşanın ən gözəl tikillərindən biri olan bu ev xan qızının sifarişi ilə tikilib. Bina digər yaşayış evlərdən fərqli memarlıq üslubu ilə seçilir. Sovet dövründə də yəni həmin binalardan müxtəlif məqsədlərlə istifadə olunub, müxtəlif toplantılar keçirilibdi. Və eyni zamanda burada ədəbiyyat muzeyi də yerləşdirildi. Ədəbiyyat muzeyində 5000-ə yaxın deyək ki, eksponat mövcud idi. Sonrakı illərdə sarayda uşaq vərəm sanatoriyası yerləşirdi. Şuşanın düşmən tərəfindən işğalı ilə isə tarixi memarlıq abidəsi bərbat hala düşür. Necə deyərlər, görünən dağa nə bələdçi. Muzeydə toplanan sənət əsərləri, xalçalar, qədim dövrlərə aid müxtəlif məişət əşyaları, qədim kitab və əlyazmalar vandallar tərəfindən talan edilir. Məqsəd isə izimizi o torpaqlardan silməkdir. Şuşada 1360-dan çox tarix mədəniyyət abidələrimiz olub. Onun 550-si Sovet dövründə ya tamamilə dağıdılıb, ya formaları dəyişdirilib. Son erməni işğalı dövründə haradasa 450-dən çox binalar, deyəm ki, tamamilə dağıdılıb və yaxud da yararsız hala salınıbdır. Yəni, ümumilikdə götürəndə hal-hazırda Şuşada 300-350-yə qədər binövrələri qalmış binalar var ki, bunların bərpaya və yenidən qurmaya ehtiyacı var. Ancaq 44 günlük vətən müharibəsi onların məkirli niyyətlərini elə öz ürəklərində qoydu. İndi biz xan qızı Natəvanın irsini bərpa edirik. Elə ilk olaraq güllələnmiş heykəlini Şuşaya qaytararaq. Maya Sabirqızı, Zaur Ağamir, İTV Xəbər.